Dünya muzeylərinə səyahət etmək istəyənlər ekrana yaxın əyləşsinlər. Bu dəfə İtaliya, İspaniya və Fransadan xəbərimiz var. Belə ki, Milandan intibah dövrü ilə başlayan sərgi Madriddə Picasso yaradıcılığı ilə davam edəcək. Özü də 3D texnologiyası ilə hazırlanmış xüsusi ekspozisiyanın müşahidəsində. Parisdə isə Əlcəzairli rəssam Bayanın əlvan rəsimləri ilə tanış olacaq. Fırça ustasının sehirli bağda təsvir etdiyi qeyri-adi qadın fiqurları ilə tanış olacaq. Milanın Palazzo Reale sarayında daha bir Renesans adlı yeni sərgi açılıb. İntibah dövrünün şimal nümayəndələrinin ən tanınmış siması, Flamand rəssam İranin Bosxun əsərlərindən ibarət ekspozisiya böyük maraqla qarşılanıb. Dövrün Avropa fırça ustalarından xüsusi üslubu, əsərlərinin ideya və məzmunu ilə fərqlənən Bosxun orijinal tablolarından 5-i məhz Milandakı sərgi üçün ekspozisiyaya daxil edilib. Nümayiş olunan 20 əsər arasında rəssamın triptixlərini, məşhur kompozisiyalarını da görmək mümkündür. Daha bir Renesans sərgisi martın 13-nə kimi sənətkarlar üçün açıq olacaq. Picasso-nu təsəvvür edərkən adlı yeni sərgidə sənətkarlar üçün əsl cənnət atmosferi yaradılıb. Pablo Picasso-nun 200-dən çox rəsm əsəri 3D texnologiyasının köməyi ilə immersiv ekspozisiya şəklində təqdim olunub. Müasir təsviri sənətin əsas nümayəndələrindən biri olan Picasso-nun yaradıcılığı kubizm cərəyanının ən gözəl nümunələrini ehtiva edir. Həndəsi fiqurlara bürünmüş bədənlər, abstrakt təsvirlər, xalis rənglər, sadə konturlar rəssamın tablolarına məxsus ilə qatır. Madriddəki İFEMA Sənət Mərkəzinin qaranlıq salonlarında təşkil olunan immersiv ekspozisiyada rəsimlər çərçivələrindən çıxır, bütün məkana yayılır, rənglərin və işığın təsiri ilə sanki canlanır. Xüsusi musiqinin müşayiəti ilə nümayiş olunan rəsimlər reallıqla təxəyyülün hüdudlarını silir. Picasso-nu təsəvvür edərkən sərgisi martın 10-na kimi açıq olacaq. Abstrakt təsvirlər içində xüsusi konturları ilə seçilən qadın fiqurları. Böyük gözlər, uzun kipriklər, naxışlara bürünmüş bədənlər. Rəssam Baya digər qadın həmkarlarından fərqli olaraq diqqətdən məhrum qalmayıb. Hələ 16 yaşında ikən Parisdə ilk fərdi sərgisi keçirilib. Onun sonrakı yaradıcılığı xüsusən Əlcəzairdə təsviri sənətə böyük təsir göstərib. Bu səbəbdəndir ki, onun tabloları Parisdəki Ərəb Dünyası İnstitutunda saxlanılır. İnstitutun təşkil etdiyi yeni sərgidə Bayanın 1947-ci ildən 1998-ci ilə kimi bütün retrospektivləri nümayiş olunur. Baya onun bağındakı qadınları adlanan sərgidə cənnət bağlarındakı əsrarəngiz qadın fiqurlarını müxtəlif formalarda görmək mümkündür. Növbə-növ ağaclar, qeyri-adi quşlar, Afrika mədəniyyətini əks etdirən əşyalar, diqqət cəlb edən naxışlar Bayanın əsərlərini məxsus edir. Əsl adı Fatma Həddad olan Baya, Əlcəzairə qaçmış Fransalı qadının himayəsində böyüyərkən rəssamlıq istedadı üzə çıxıb. Uzun müddət bu sahədə dərs aldıqdan sonra fərdi sərgilərdə təşkil olunub. Özünə məxsus üslubu, ideya türmə bacarığı, milli elementlərdən yerində istifadəsi Afrika Təsviri Sənət Məktəbində yeni istiqamət yaradıb. Baya, onun bağındakı qadınları sərgisi martın 26-sına kimi açıq olacaq. Xavər Zahir, həftənin yekunu üçün.